Bak görün çekin oranı, bak çekin oranı, çekin o birini. Görün ne günə saldı, bak bunların hamısını yandırıblar. Bir dana buna el vurmayıblar. Bu biz kimin evidir? Kim? Halk cəbhəsinin sədrinin evidir, oradır. Bak görürsünüz bunu, bu fikirləşməyə çox şey lazımdır, ha, nəsə də. Fikir verin, bir daşına da, bir yerinə də el vurmayıblar. Gözümüzü saxlayıblar da onun üçün. Ümumiyyətlə bizdə bu deyirlər, kusturu, yandı, təxribatdı. Bundan əlaqədar olaraq çox fikirlər söylənilir. Orada qabaqda bir yerdə də var. Onun da sağ qalıb. Deyirlər ki, onun sahibi ermənilərlə qohumluğu var. Yəqin ona görə sağ qalıbdır.